44 günlük vətən müharibəsində şəhid olanların xatirəsinə həsr edilən xüsusi anım günü ilə əlaqədar olaraq Azərbaycanda bir dəqiqəlik sükut olub. Canlarını Azərbaycanın ərazi bütövlüyü uğrunda qurban vermiş vətən müharibəsi şəhidlərinin əziz xatirəsi saat 12:00-da ölkənin bütün ərazisində bir dəqiqəlik sükutla yad edilib. Sükut zamanı ölkə ərazisində nəqliyyatın və piyadaların hərəkəti dayandırılıb. Bakı dəniz limanında yan alan gəmilər və paytaxt yollarında olan avtomobillər siqnallar verib. Vətən müharibəsi şəhidlərinin xatirəsinə ehtiram əlaməti olaraq Azərbaycan Xəzər dəniz gəmiçiliyi qapalı səhərdən cəmiyyətin yönetçiləri də sükut dəqiqəsində qoşulurlar. Gəmilərdən fasiləsiz fit səsi verilir. Hüzün əlaməti olaraq dövlət bayramları indirilir. Vətən müharibəsi şəhidlərinin əziz xatirəsini bir dəqiqə sükutla yad etmək məqsədi ilə bütün müntəzəm xətt avtobuslarının hərəkəti dayandırılıb. Nəqliyyatçılar qəhrəman vətən övladlarının əziz xatirəsini böyük hörmət və sonsuz sevgi ilə anıblar. Vətən müharibəsi şəhidlərinin xatirəsi Şuşa şəhərində hərbçilərimiz tərəfindən yad edilib. Hərbçilərimiz Şuşa qalasından asılmış Azərbaycan bayrağının qarşısında sayğı duruşunda dayanaraq Azərbaycan Respublikasının ərazi bütövlüyü yolunda canını qurban vermiş hərbçilərimizi bir dəqiqəlik sükutla yad ediblər. Əlahiddə İmum Qoşun Ordusu, Hərbi Hava Qüvvələri, Hərbi Dəniz Qüvvələri, Birlik, Birləşmə, Hərbi Hissə və Xüsusi Təyinatlı Hərbi Təhsil Müəssisələrində canlarını Azərbaycan Respublikasının ərazi bütövlüyü yolunda qurban vermiş vətən müharibəsi şəhidlərinin xatirəsini yad etmək məqsədi ilə bir dəqiqəlik sükut elan edilib.